Suraxanı maşın qayırma zavodu Açıq Səhmdar Cəmiyyətində fövqəladə halların nəticələrinin aradan qaldırılması zamanı qəza xilas etmə və digər təxirəsalınmaz işlərin aparılması mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Təlimin keçirilməsində əsas məqsəd ehtimal olunan fövqəladə hadisələr zamanı mülki müdafiə xidmətlərinin və hərbiləşdirilməmiş mülki müdafiə dəstələrinin yüksək hazırlıq dərəcəsinə gətirilməsi, eyni zamanda idarəetmə orqanlarının qarşıdı fəaliyyətinin təşkil edilməsi, qəza xilas etmə və digər təxirəsalınmaz işlərin aparılmasının həyata keçirilməsinə ibarət olmuşdur. Əvvəlcə kompleks mülki müdafiə təlimi ilə əlaqədar Suraxanı rayonunda təlim üçün nəzərdə tutulmuş qərargahda müşavirə keçirilib. Müşavirədə fövqəladə hadisələr zamanı mülki müdafiənin əhəmiyyəti, mülki müdafiənin təşkili, mülki müdafiə tədbirlərinin icra vəziyyətindən danışaraq bu sahədə idarəetmə orqanlarının qarşılıqlı fəaliyyətinin vacibliyi vurğulanıb. Fövqəladə halların nəticələrinin aradan qaldırılması istiqamətində qarşılıqlı fəaliyyətin əhəmiyyətindən bəhs edilib. Sonra kompleks mülki müdafiə təliminə start verilib. Təlim zamanı şərti iri miqyaslı fövqəladə hadisə zamanı Fövqəladə Hallar Nazirliyinin qüvvələri ilə hərbiləşdirilməmiş mülki müdafiə dəstələri arasında qarşılıqlı fəaliyyətin və əməliyyat qərargahının işinin təşkili, xilas etmə və digər təxirəsalınmaz tədbirlər uğurla həyata keçirilib. Kompleks təlimə ümumilikdə 392 nəfərdən ibarət şəxsi heyət və 97 ədəd texnika cəlb edilib. Tədbirdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri, rayonun mülki müdafiə dəstələri və xidmətlərinin qarşılıqlı fəaliyyəti yüksək səviyyədə təşkil edilmək qarşıya qoyulmuş məqsədlərə nail olunub. Aygün Carçiyeva, Tural Əlizadə, APA TV.